Deyim, adlarını çəkim. Onlar elə belə insanlar deyirlər. Hər dəfə efirdə görmək olmur onları. Və beləliklə, gözəlim, günü-gündən gözəlləşən Xavər Stip, Zümrüt, Məmmədova, xoş gəlmişsiniz. Zümrüt xanımın, belə bax, bura. Yürəyi qıpırdı. Vuran ürəyi. Niyə görə ki? Vuran ürəyi. Niyə həyəcanlansınız? Niyə görə? Nə bilim, da elə beləsiz də siz də. İndi hələ birazdan aydınlaşdıracaq, niyə beləsiz? Evlilər. Beləliklə, Təhmirat Şirinov, xoş gəlmişsiniz Təhmirat müəllim. Çox sağ olun, çox sağ olun. Sevilən sənətkarımız Azad Zamanov, nə yaxşı ki, ay Azad müəllim, yenidən qayıtsız oxumağa. Muğam ifaçısı, xanəndəmiz Neymət Ərəboğlu. Neymət gözəl, Neymət bir şahnaz oxusun ki, gəl görəsin. Bəsləyəm, mən elə evdə oturduğuma baxmaya, hamısına qiyməti qəşək verir. Və istəyirəm ki, Neymət müəllim təbrik eləsin mənim dədə Süleymanımı. Gözəl bir ifa ilə. Sonra reklamlara ayrılacaq, daha sonra çox qısa fasilədən sonra bərabərik. Thank you.
gəm olaram gündə, yüz yol qurbanı olaram gündə, yüz yol qurbanı belə bir gülüzar aşıqəm, belə bir gülüzar aşıqəm. Düşməz ölüm eş özgə həyala gərdənim ilə Ağzı piyala gərdənim ilə Ağzı piyala ləhkəsin şirin kara aşıqəm Ləhkəsin şirin kara aşıqəm Süleyman'ın 75 yıllık yübileyini qeydəlirik studiyamızda. Çox sağ olun. Əməkdar artist, prezident təqaüçüsü Süleyman Abdullayev bizim studiyamızdadır. Biz çox sevinirik, çox xoşbəxtik ki, o ad gününü bizlə bərabər keçirdir. Çox sağ olun, minnətdar. 75 yaşında canlı-canlı ifasını eşidəcək bizim studiyamızda. Əlbəttə. Sağ olun. Əyləşin. Təşəkkür edirəm. İfanıza görə. Bir mənə qiymət vermişsən, ay dədə. Sağ qiymət verən olsun. Neki elə mehriban oxuyurdu, siz yine qucaqlamır. Mən onu çox istəyirəm, öl də bilsən harada. O qızlara ərə verirdin, gedirdi, qaytardı, o veriliş vardı. Heç kim qayıtmadı. Buradan. Hamısı necə getdi, elə də qaldı. Nə bilim, mənə dedilər ki, qaytarlar geri. Kim dedi onu, kim dedi, hamısını ərə vermişik, cehizlik, qəşək. Tarzıların hamısını çox istəyirəm. Amma Ülvira'nın mən xüsusi çox. Çünki duet oxuyacaq. İstəməlidir də Ülvira xan. Ancaq mən çox. Duet oxumalıyım da dədə. Bir var ki, aşıqəm deyib, fikirləşsin xalq ki, bu kimə aşıqdır nə? Bir də var, gör, gör, kör, kör, gör, gör. Gördülər Ülvira xanı, necə, bəh, bəh. Nə? Həbəriniz yox idi. Gör, ürəyim, gözümünə. Hə, də, özümü timişəm. Bilməmişəm, bağışda, dilinə qabağa. Necəsiniz, İldənə xanım? Sağ olun. Yox, yox, dədəni heç kim qucaqlamasın. Olmaz, olmaz, təkcə mən, təkcə mən, təkcə mən. Qısqanıram dədəni. Güldənə xanım, nə pişiririk? Jarko pişirəcəyik. Mal əti, balqar biberi, kartoşka, soğan, pomidor, kişnik. Ay, nə acıdır bu? Acısı şirini də var. Bəh, mənə deyin də bir dilim yandı axı.
Süt, ay dilim yandı. Teşekkür ederim. Bu dede beni bək-bək qucaqlayır, bağrına basır. Ama bu bir sevgi macerası vardı ya. Bu Alpi Axundov'da bir hanım vardı ya. Bir ne deyim, 1000 tane hanıma yalına yapıştırılırdı. Niye yapıştırırlar ki? Onu da balanız gibi bağrınıza basın. Kim oğlan? Azadın ben... dalına o kadar kızlar düşür. Azadın dalına indi de düşürler. Beli, beş yaşım ben qara kişiyim. Ben dalına hiç kim düşmüyor. Yok, elə siz danışın. Vəssalam, hamı sizə vurulacaq. Doğrudan. Hə. Elə bir-iki bağməzə zarafatınızdan. Hə. Vəssalam, yetin. O kız ne oldu yaxırı? Hansı? Alpi Axundovdakı. Vallahi onu haber miyim? Yaxşı da. Kur'an hakkı. Bu hanendelere, muskatlara o kadar şer böhtan atırlar. Ama o şer böhtan içinden çıkan oğlanlar da var. Onda bir de ben. Ben ailem var, gül kimi sevmişim, almışım. Vesselam. Sizden de küçük. Ha? Sizden küçük. Böyük yaşım elbette. Ama hastalığı. Can, Allah şefa versin. Allah şefa versin. Yoldaşınızın adı nedir? Sahibe Hanım, hekim. Sahibe Hanım, hekim de özde. He, böyle. Sahibe Hanım'a tez şefalar dileyirik biz. Ben Allah öyle. Canına değmesin. Dede, deyirsiniz Azat müəllim. Böyle çok kızlar gəzir. Azat. Ay, yine dedim. Bilirsin, Azat mı? Bu senette. Ne işti bu? Senette. Aha. Bu okuyanın, çalanın iki cürə bəxt var. Bir var, gözəl səs olsun. Aha. Hem de güzel vid olsun. Ben de Allah şu vid olmuyor diye bunu. Yok, geçeksiz. Yok, her şey karanın biri. O karı geçeksiz. Azat sarı, şiş, geçek. Türk balası, temiz Türk balası. Aha. Gedende kızlarının danıza yürüdü. Ay, ay Azat Bey, danışın, yok tanırsın. Ama aileli. Ben bilirim ki siz artık resmi işte işlemişsiniz, çıkmışsınız. Yani istediğiniz kadar açıp palanı tökebilirsiniz pambayı. Ben bir söz deyim. Evvela bu yakında hamıya kısmet olsun. Hacdan gelmişim ben. Allah kabul etsin. Allah kabul etsin. Orada bir güzel bir təsbih getirmişim. Koca kişiyi de, indi daha Süleyman müəllim benden biraz siz kocalığı boynunuzu aldınız. Niye almıram yer yerinde? Yok. Memnuniyetle sana veririm. Süleyman. Çok sağ ol. Allah kabul etsin. Süleyman müəllim. Ad günü yadigar qalsın sizden. Ad günü bu günden qalsın sende yadigar. İkinci. İkinci. Gerekse de de. Hə. Süleyman müəllim yadına gələr. Nefçalıya, benim kardeşimin toyuna ilk defa geldim. Gedende anam bunlara bir güzel nefçala çığırtmasıymış. Aha. Hele o kazan da apardım getirmedim. Kazan da yok, böyle bir şeydi. Bak, sonra da dedi bana. Adam dedi ki, bana bala dedi, o da apardı. Azat mənim. Bak, 60-cı iller olardı da. Ya, o kazanı da o dünyada 40'ı çıkıyor. Yani təsəvvür elə ki. Çığırtma, bir de yadında ise ona balık, tendir balığı koyuyor. Tendir balığı, ha. Ay yadınızda ne dedi? Ha, birak dedi bu. Bayağı dedi bana. Tendiri yadından çıkartmıştı ama yadına salıyordu. Ben yadından çıkarttım. Onu kömbe kimi bir şey. Ay maşallah, maşallah. De yadına, gör ne kadar toylara gidip, ne kadar oradan hediyeler alıp. Bak bu yadında da her hediye yadında. Ama hediyenin hamısını paylamışım. O vaxtdan, inanın, Süleyman müəllim ben çok istemişim. İndi de elədi, həm zarafatımız var ona, həm belə böyük qardaş kimi baxıram. Mən istəyirəm ki siz gözəl bir ifa eləyəsiniz burada. Biz de sizden intizarımızı gidərək, ya belə keçsin bizim intizarımız. Ama Türk mahnısı olacaq indi. Bir arkadaş mahnısı okuyun. Neden saçlarım beyazlamış arkadaş? Sana da benim gibi çektiren mi var? Neden saçlarım beyazlamış arkadaş? Sana da benim gibi çektiren mi var? Görüyorum ki her gün meyhanedesin, yaşamaya küstürüp işte
Yaşamaya küstürüp iştiren mi edilen garip gülemez, tatlanmayı bilmeyen aşkı çekemez, aşka mehkum edilen garip gülemez. Ben de yanmışım senin gibi arkadaş, dünyanın kahrı bitmez öfte arkadaş. Ben de yanmışım senin gibi arkadaş, dünyanın kahri bitmez böyle yar. Benim gibi çektiren mi var? Görüyorum ki her gün meydan. Yaşamaya küstürüp iştiren mi var? Azad Məhrəm, siz bizim studiyamıza ilk dəfə gələndə elə bil ki, belə məmurluqdan təzə çıxmışdınız, biraz sıxılırdınız. İndi maşallah performansınız var, ha. Yaxşı. Yaxşı da həyfası, dədə. Hamı gəlib sizi təbrik eləməyə, hamı sizi təbrik eləyir. Hər vaxtında sizi təbrik eləyir. Bir söz deyim, gözəlisən. Can, beşindir. Çox sağ olun, minnətdaram televizorumuza. Aha. Hamısına minnətdaram. Ama mən buradan bir söz deyim ki, mənim 75 illiyimi Füzuli uşaqları, yani mən istəyənlər bir yaxşı keçirdilər. Buradan Füzulinin icra hakimiyyətinin minnətdarlığını bildirirəm. Çünki orada ermənilər hələ dava eləyir də, neçə samolyotlarını vurdular, nələr vurdular. Mən razı olmadım ki, orada müharibə gedə, mən 75 illiyi mən orada keçirirəm. Bu Allah qorusa, Qarabağımız alınsın. İnşallah. Əgər qalsam, 75-i keçirərəm, sonra 80-i keçirərəm, nə olar ki? İnşallah, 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 ay dədəm. Nəhmət müəllim, Azad müəllim elə başladı danışmağa, deyir ki, qazanma apardı, nə bilmək. Qazan, abam demişdir, qazan səndədir. Siz necə tanış olmuşsunuz?
Nə hatirələriniz var? Qazan filan gedib mi? Yox, gedməyib, amma dədə Süleyman biz uşaqdıq, elə biz qulaq asırdıq. Yadımdadır bizim mağara girməyə yaşımız çatmırdı. Biz köldən, mağaradan baxırdı, bizim qonşumuza gəlmişdi. Çox gəlmişəm şabaxıya. O qədər gözəl oxuyurdu, biz uşaqdıq. Uşaq olsaq da, amma çox vaxt radio deşidəndə rəhmətli Sabir Mirzə evindən biz uşaqkən o qədər dərk eləmirdik də, səhv salırdıq səslərini, o qədər yaxın idi. Və bugün o Dədə Süleyman, Dədə Süleyman qazanmaq özü də bu xalqın sevgisini... Dədə adını qazanmaq. Dədə Şəmşir, Dədə Ələsgər. Dədə Şəmşir, Dədə Ələsgər, bunu da xalq verir buna. Dədə deyirlər ki, 35 yaşında dədə deyir. Bəli, bəli, o üstadımızdır bizim. Mən o xalqla rəftarıma görə dədə olmuşam. Yoxsa mən gedib deyər, o qədər kəsikür toy eləmişəm. Qaşqınlar bura gələndə həmməşə Mahmud Əliyev var, tarçalanımız. Mən ən yaxşı tarçalanlarla işləmişəm. Əhsənlə, Həbibinə, Hacı ilə, mən. Bundan sonra gəlir Feyruzuna, Möylətlə, yaxşılarla, Habillə, Avtandil dəstəm olub, Habillə neçə illə işləmişəm. Bunu da belə işləməmişəm. Çox heyf ki, bax, adınızı çəkirsiniz, adları çəkirsiniz. Habir müəllim də xəstədir. Allah ona şifa versin, studiyamıza görə inşallah onu. Rəvan da adı mənim adımdır. Demişəm, Allah Habirə ömür versin, onun nəvəsinin toyunda gedək. İnşallah. Mən belə nətər deyim, tanınmış şəxsiyyətlərlə işləmişəm, əmək? Tanınmış. Hələ qulağına çaxır harayın, bir vaxt mənim gülüm axtaracaqsan. Görsən ki, bir an olub ömür sarayın, uçulub özülüm axtaracaqsan. Görsən ki, bir an olub ömür sarayın, uçulub özülüm axtaracaqsan. Deryalar zəlzələ qarışmaq üçün, qəmdilə hökmədə danışmaq üçün. Barışmaq üçün, səninlə görüşüb barışmaq üçün, ay məndən küsülüb axtaracaqsan. Səninlə görüşüb barışmaq üçün, ay məndən küsülüb axtaracaqsan. Axtaracaqsan, axtaracaqsan, ay mənim sevgilim axtaracaqsan. Axtaracaqsan, axtaracaqsan, ay mənim sevgilim axtaracaqsan. Daş alıb yoluna düzüləcəyəm, yaş alıb gözümdən süzüləcəyəm. Sənin yolunda mən üzüləcəyəm, mən üzülüm zülüm axtaracaqsan. Sənin yolunda mən üzüləcəyəm, mən üzülüm zülüm axtaracaqsan. Dəryalar zəlzələ qarışmaq üçün, qəndilə hökmədər danışmaq üçün. Səninlə görüşüb barışmaq üçün, ay məndən küsülüm axtaracaqsan. Axtaracaqsan, axtaracaqsan, ay mənim sevgilim axtaracaqsan. Axtaracaqsan, axtaracaqsan, ay mənim sevgilim axtaracaqsan.
aktaracaksan, aktaracaksan. Ay benim sevgilim, aktaracaksan, aktaracaksan. Bravo Tehmir. Ülvir Hanım, keçen defa verilişdə Tehmir Azı iliştirmişdim mənə. Biz iliştirmədik. İndi bax gör. Deyirəm də İraqdana bağrınız yarıldı da belə görəndə. Necə eşqinamı oxuyur sizə? Ay Zümrüt xanım, bax sizə nə gəlir? Hə, Haycan nə gəlir? İstəyirəm. Bunlar 15-20 ildir bir yerdə işləyiblər. Bir yerdədirlər, 15-20 ildir. İndi bu 10 dəqiqada sən o qəşək yanaşma, bu niyə rivnavat edir? Bəs mən də deyirəm də, nə olur ki? Ay dədə, görürsən, qal necə eşqinamı oxuyurlar bir-birlər. O eşqinamı biz bir nəzir ona ki, ürəyincə. Ay Zümrüt xanım, sizin sözlərinizdə həqiqət var. Ay sağ ol, belə deyil. Necə həqiqət var? O həqiqət var ki, biz neçə illərdir bir yerdə duetlər oxumuşuq. O duetin eşqinə, o duetin eşqinə bizi bugünkü gündə bir-birimizə yəni, məhəbbət artırırlar ki, sizin bir-birizə məhəbbətiniz var. Seylanan daşa döyün. Səhərdən Süleyman müəllim sizi necə belə tutmuşdursa... Bıcaqlamış, həli? Onda biz nə deyirik? Mənim dədəmə hər şey olar. Mən onun balam kimi qıcaqlamış. Siz Zümrüt xanımın gözlərinə baxanda ədəkdir. Bəs yaxşı o göz eləyirdim mənə, balam kimi qıcaqlamış. Sonra gözün, dilləri iki adaqlısına. Ay dədə. Mən? Göz eləyirdin axı bə mənə. Sana. Və dedin ki, bak aşıqam, görürsən, belə sizə gibi aşıqam, görürsən. Ay, mənə niyə onu deyirdin? O deyim də, bana deyirlər, qızın iki adaxlısı var, bir qızın üç adaxlısı olur. Hələ xırda-xırda bu çoxalır. Siz qucaqladınız. Bak, bu qardaşım qucaqladı. Yaxşı. Təhmir az qucaqladı. Az, bir nə ağzı bəyənmir, bəyənmir. Azıqam, sən narahat olma, canım. Sən narahat olma. Bir söz deyim, bir söz deyim, Təhmir az. Ülviyyə xanım aparıcıdır. Bura minlərlə oxuyan gəlir. Mən dedim, balam kimi mən qucaqlayıram. Sən də bir bazı kimi. O da bir bazı kimi. Burada söz çartmağın nə mənası? Hamısı, bir dəfə ömrə verəcək. Zümrüt xanımdan danışırlar. Bura bir də qucaqlayan. Yaxşı, yaxşı, siz də Zümrüt xanımın diqqəti yayındırmaq üçün məni salmaqdır. Heç nə eləşir, Ayşəyir. Yaxşı, indi icazə versəydiniz, bizim bu günlərim ustadımız, mən ona ustad deyirəm. Ona görə ustad deyirəm ki, o Süleyman Abdullayevin səsi gələndə mən lərziyə gəlirdim. Təşəkkür edirəm. Cəlal qardaş. Və Zümrüt xanım, dədə Süleymanla bağlı hansı xatirələriniz var? Dədə Süleymanla çox, deməyinə qutaran deyil. Canımdır mən. Dədə Süleymanla mən Flarmoniyada işləmişəm uzun illər. Bir halda ki, Seyid Şunskin tələbəsisən, siz düşünürsünüz ki, hər adama dərs deyə bilməz axı. Gözəl-gözəl xanəndələri, səsli müğənniləri yığıb yanına onlara atalıq eləyib. Bunlar da ona evladlıq eləyib. Bunlar Seyid Şunskinin oğulları olub. Mən də Seyid Şunskinin nəvəsiyəm də. Sonra Süleyman müəllimin bir dəşti təsnif olub. Dəşti deyərəm, sevgisiz insan mənə qalsa. O Rəmiş müəllimlə bir duet orada eləyiblər ki, onun çalmağı kitara. Var o, durur o zəmsə. Niyə yoxdur? Hər dəfə mən onu eşidəndə bir ixtiyar mənim gözümdən yaş gedir. Adamın tükləri ürpəşir. Ona qulaq asanda, əhsən, Allah can sağlıq versin Süleyman müəllimə, bizim dədəmizə, dədə Süleymana. Mən bir də xatirə demək istəyirdim. Mən həmişə musiqiçilərimizdən eşitmişəm ki, o Muğan zonasında bir toya gedib, toyda ona Ceyran mahnısı, gözəl Ceyran mahnısı oxuyarmış, sifariş eləyiblər, Ceyran mahnısı oxuyub qutaran kimi, buna podnusda bir dənə gəlib üstü bağlı, örtülü. Səliyəndə olub o. Bəli, bəli. Gəlib, hə? Bəli, bəli. Səliyə Muğan deyil də, hə? Muğandır. Muğan dedim, hə? Mən dedim ki, Muğan zonası. Gəlib üstü örtülü bir xonça gəlib, açıblar Ceyran. Dədə Süleymanla elə indi balaca bir ifa alacaq. Ondan sonra biz Dədə Süleymanı özümüzlə təbrik edəcək. Dədə, eşitmək istəyirik. Gərək dəm tutan olsun. Dəm tutan olsun gərək, hə, belə olmayacaq. Burada oxun elə. Hə, hə, var üstünüzdə. Ondan oxuma olmaq. Yər həyə yər həyə özünə pay götür xanın səsindən Cəbbarın yanıqlı zəngüləsindən, Bülbülün qəlb açan zümzüməsindən,
Doymayıp dağlar taşlar hele gelir. Rastı belə başla kesme arağın. Bugün Kürt çaylıdır senin konağın. Bugün Dede Süleyman'dır senin konağın. Ancak bende durma yetiz ile gel. Ay yaşa dede. Karabağ'dan gelen güzel o halde kaldı. Bele düzdürmüşsen de görüm ne kaldı. Koşa düzdürmüşsen yüreğimi üzen güzel o halde kaldı. Bele düzdürmüşsen de görüm ne kaldı. Koşa düzdürmüşsen yar benim. Kal senin ihtiyar benim. Kal hala boştur. Bele düzdürmüşem. Yarım deyipdir. Koşa düzdürmüşem. Sağ ol ay dede. Sağ ol, sağ ol, sağ ol dede. Süleyman budur, Süleyman budur. Sağ ol Abdullah'ım. Ay dede, o dedi ne ki zile gel, zile gel. Ben de derim öyle programımızın ziline geleyim. Ha, gelek. Tortumuz gelsin bizim stüdyomuza. Tortumuz var burada, bakın görün nece güzel alkışlarla tortumuzu size təqdim edirəm. Ay dede. Bax, belə biz sizi təbrik edirik. Bugün Dədə Süleyman, xahiş edirəm. İstəyirəm biraz yanımda duras. Təşəkkür edirəm. Torta görə təşəkkür edirəm bizə tortu. Gözəl tortu üstündə kamança, saz, qaval olan tortu bizə təqdim edib. 6-cı paralel küçədə yerləşən Dəfnə Şirniyyat evi. Telefon nömrəsi 012 436 94 73. Və dedilər ki, bizim adımızdan da Dədə Süleymanı təbrik edirəm. Mən istəyirəm ora, onlardan tort alaram. Tortalarım da. Ama yemeyin. Hediye de veririm onlara. Ha, onlar size hediye verir. Yok giderim. Görün kime onlar hediye verir. Sağ teşekkür ederim Defne'ye ve ben isteyirim ki Zümrüt Hanım indi bizim programımızı yekunlaştıracak ama ondan önce demek istedim ki Dede Süleyman kimi insanların biz qədrini bilirik, bilirəm onu. İstər televiziyalar, istər sənətkarlar, hər kəs də dədənin və dədə yaşında olan, dədə yüksəkliyində olan insanların qədrini bilirik. Amma heç vaxt unutmayaq. Çox sağ ol. Amma bir gün də unutmayaq, hər zaman efirlərimizdə olsun da biz fəxr edirik ki, siz bizim studiyamıza gəldiniz. Çox sağ olun. Var olun, sağ olun. Yoldaşınıza Allah şəfa versin, Allah sizin də canınıza dəyməsin. Təbrik edirik bir də sizi. Aynəsin aparıcı qüvvələrinə, şəxsən sizə, ailəmə, bura gələn dostlarıma, rəhbərliyinizin hamısına böyük təşəkkür edirəm. Allah onları həmişə var eləsin, Qarabağımız alınsın. İnşallah. Bax, bu çəkilişlər Şuşadan başlasın, geçsin Füzulidən, Ağdamdan, bütün Laçından, Kəlbəcərdən belə alınan torpaqlarımızda bir ay çəkiliş eləsin. Mənim bundan başqa heç bir arzum qadmıyor. Təşəkkür edirəm, dədə, təşəkkür edirəm. Bir daha sizi təbrik edirəm. Və istəyirəm ki, Zümrüt xanımın ifası ilə biz proqramımızı yekunlaşdıraq. Sizə də deyirik ki, ad günlərinizi 75-ə qədər qeyd edin, 85-ə qədər qeyd edin. Salamat qalın, özünüzə müraid olun. Thank you.
Işıklı göy uzlu yol aydın. Kendime vicdandır bu gece. Ne bir çiçek ne bir yaprak solaydı. Ne inceyip yardan küsen olaydı. Ne bir çiçek ne bir yaprak solaydı. Ne inceyip yardan küsen olaydı. Her mühnete dözerim dözerim. Sına məni sınayar sınayar. Nerede çıksam vefasız vefasız. O da məni kınayar kınayar. Bizi bir gün ayrı görsen yağlar. Könlüm senin hasretinden dağlar. Günde yüz yol sana kurban olardı. Korkuram ki deyeler çok. Sınayar, sınayar.